Sən nöhün arvadı trasa çıxardırsan ki, o da qaçırdırlar. Trasa çıxan arvadı qaçırdırlar. Bir dəyə maşın saxlayayım görüm, nə apararlar. Bir dəyə maşın gəlir, gəlir. Nəlim, nə apararsınız? Nə olub, ala? Buy, gəlir, bir də gəlir. Buy, maşın gəlir. Nə? Buy, reis. Kırmızı dönme. Buy, nə can reisdir? Kırmızı qaç. Kırmızı git, dön. Buy, reis, sən də olsun reisdir. Kırmızı qaç. Sən istəyən boğsan, kırmızı qaç. Sən mı bacararsan, kırmızı qaç. Buy, yetim çətirlərə. Görmüşdü, görmüşdü, tutmuşdu onu. Reis. Bu tərəfdən çıxdı. Deyirəm, bəlkə gözümə görsən, hə? Bir məsəl var, deyir, açdı, yuxuda darı görür. Kimə deyir sənə töyüksən? Sənin altına mən yumurta qoyub səndən düzə çıxartmasam, mənə nə deyir səndən? Həbi yox, həbi yox.